Excel'de sınaq müddətinin hesablanması üçün edit və ya emails funksiyalarından istifadə edə bilərik. Sınaq müddəti yeni əməkdaşın fəaliyyətinin qiymətləndirildiyi ilk 3 aydır. Bu müddətin sonunu tapmaq üçün Excel'də həm edit, həm də emails funksiyalarından istifadə edə bilərik. Edit və emailsin fərqi nədir? Edit funksiyası işə qəbul tarixlərinin üzərinə müddət gəldikdə sadəcə ayları dəyişmiş olur. Emails funksiyası isə qəbul tarixinin üzərinə müddəti gəldikdə həm ay sonunu qeyd edir, həm də ayın özünü dəyişmiş olur. Yazılış qaydası isə bu formadadır. Əvvəlcə bərabər yazırıq, edit funksiyasını qeyd edirik. Daha sonra mötərizəni açdıqdan sonra işə qəbul tarixini seçirik. Ctrl düyməsini aktiv etdikdən sonra müddəti seçirik və mötərizəni bağlayırıq. Enter ilə təsdiqlədikdə bizə sınaq müddətinin bitmə tarixləri avtomatik verilmiş olacaq. Lakin biz əgər birinci ayın ay sonunu da qeyd etmək istəyiriksə, bu zaman emails funksiyasından istifadə etməliyik. Yazılış qaydası isə eyni formadadır. Sadəcə bərabər yazıb funksiyanın adını qeyd edirik. Mötərizə açdıqdan sonra əvvəlcə qəbul tarixi və Ctrl düyməsini sıxılı vəziyyətdə